Boksçumuz Türfət Hüseynov Çinin Nanjing şəhərində keçirilən yeniyetmələrin ikinci yay olimpiya oyunlarının çempionu olub. Türfət Hüseynov avqustun 27-sində keçirilmiş final görüşündə Özbəkistanlı Süleyman Latipovu 3-0 hesabı ilə məğlub edərək qızıl medal qazanıb. Rüfət çempionluq yolunda ilk görüşdə Hindistanlı Kumar Şiyam Kakaranı yarım finalda isə Qazaxıstanlı Şalxar Ayxıbayı məğlub etmişdi. Bununla da Azərbaycan idmançılarının yeniyetmələrinin ikinci yay olimpiya oyunlarında qazandıqları medalların sayı 10-a çatıb. İdmançılarımız 3 qızıl, 6 gümüş və 1 gürünç medal qazanıblar. Sevinç İskəndərova, Şahin Cəfərov, Məhəmmədov, Azərbaycan.